Həmas və Fələstin sadəcə öz torpaqlarını qorumur, eyni zamanda Anadolunu da müdafiə edir. RTV Xarazı istinadən xəbər verir ki, bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan AKP düşərgəsində çıxış zamanı deyib. Stat. Qəzaya göndərdiyimiz yardımlar fasiləsiz olaraq çatdırılır. Müstəqil Fələstin dövlətinin yaradılması səylərinə güclü dəstək veririk. Fələstini tanıyan dövlət sayı 147-yə çatıb. Bu sayın artması İsrailin işğalçılıq siyasətinə veriləcək ən mənalı cavabdır.